Həmin o dırnaqarası dostuma dedim ki, mənim bədənim ağrıyır da, bu nəyin əlamətidir? Mənə dedi ki, aramıza xoş gəldi. İstəmirəm ki, sonum qəbir olsun, ya da ki, qazamat olsun. Yəni, mən onu istəmirəm. Mənim xəyallarım var, arzularım var, onları gerçəkləşdirmək istəyirəm. Yəni, mənim 24 yaşım var, ruhən özümü yaşlı bir kişi kimi hiss edirəm. Bu elə bir bəla düşüb cavanların canına. Nə olub düşmüşsüz dəli dərdin ay bala. Pul gedir, can gedir, et pul cəhənnəmi. Allah'ın dostu bütün dünyamı verərəm, tək bu balam sağ olsun. Heç bir şey istəmirəm. Köməyiniz ola yalvarırım size. İmkanı olan insanlar da yalvarıp yine kömeğini bir tek bala bayağı kalkın. Bu yaxınlarda mən bir video paylaşmışdım. Bir narkotik istifadəçisinin həyatı, onun yaşadığı gün güzəran. Bu videonun altında bir nəfər rəy yazdı. Həmin rəyi sizə oxuyacağım. Salam, mənə kömək edin. 24 yaşım var. Bir ildir ki bu bəladan əziyyət çəkirəm. Artıq bezmişəm, eləmək istəmirəm. Amma ağrılar imkan vermir. Normal həyata qayıtmaq istəyirəm. Normal insanlar kimi yaşamaq istəyirəm. Bir anam var, bir mən. Keçən il qardaşımı xəstəlikdən itirdik. Müalicə olmaq istəyirəm, amma hara gedirəm pul istəyirlər. Bizdə də o qədər pul yoxdur. Xahiş edirəm sizdən, yalvarıram. Qurban olun, mənə kömək edin. Daha istəmirəm, xahiş edirəm, mənə yardım edin. Sadəcə bir şans istəyirəm. Yenidən həyata qayıtmaq üçün bir şans istəyirəm. Xahiş edirəm sizdən, mənə yardım edin. İşləmək, ailə qurmaq istəyirəm. Amma bu zibil imkan vermir. Belə gedişlə ölümə gedirəm. Ölmək istəmirəm, yaşamaq istəyirəm. Yaşamaq üçün mənə yardım edin. Yalvarıram. Və bu cür mesajların təbii ki qarşılığında mən özümə yer tapa bilmədim və əlaqə nömrəmi yazdım və mənlə əlaqə saxladılar. Və həmin o bəlaya duçar olan bir qardaşımızı, 24 yaşlı qardaşımızı sizlərə təqdim edəcəm. Amma üzünü göstərməyəcəm efirdə. Nə özünün, nə də anasının. Məni ən çox yandıran onun anasının mənə zəng eləyərkən ah-naləsi oldu. Qardaş, salam. Əleyküm salam. Zəhmət olmasa özünü təqdim eləyərdin. İmkan varsa özünü təqdim eləyərdim. Eləməyim də, zəhmət olmasa. Olar, olar. Neçə yaşın var? 24 yaşım var. Neçə ildir bu narkotik vasitələrdən istifadə edirsən? Bir ildir. Deyə bilərsən mi, sən necə oldu bu yola addım attın? Bildiyiniz kimi, yəni, keçən il qardaşım dünyasını dəyişdi. Mən çox böyük bir psixoloji zərbə aldım. Qardaşın dünyasını nədən dəyişdi? O da narkotikdən dünyasını dəyişdi. O neçə il idi istifadə edirdi? O 3 il idi istifadə edirdi, amma o çox istifadə edirdi, həddən artıq çox istifadə elədiyinə görə dünyasını dəyişdi, bədəndə tromb əmələ gəldi, dünyasını dəyişdi. Yəni, o dünyasını dəyişəndən sonra mən çox psixoloji zərbə aldım həqiqətən. Bir dostum var idi, bilmirəm nə qədər dərəcədə ona dost demək olarsa, o dost yox, məncə düşməndir. O insan mənə təklif elədi ki, bunu istifadə eləyəndə yəni bütün fikirlər, dərdlər, hər şey unudulur, unudursan. Yəni, sənin qardaşın rəhmətə gedəndə sən üçün artıq psixoloji pozuntuya düşmüşdün. Bəli. Və o dost dediyin şəxs də sən dedi ki, gəl bu psixoloji problemini şeydən çıxardıq səni. Bəli. İstifadə elə. Bəli. Aha, davam elə. Mən də ondan bir dəfə istifadə elədim, iki dəfə istifadə elədim. İlk olaraq hansı narkotik maddəni sənin? İlk dəfə kakos. Kakos? Bəli. Şüşə yox, kakos ayrı, şüşə ayrı. Ha, kakos. Bəli. Kakosdan istifadə elədim. Və o istifadə eləyən, bu istifadə eləyən ta bugünə kimi o bəladan əziyyət çəkirəm. Yəni, bilsəydim ki, birincidən bunu bir dəfə istifadə eləyən
daha diyana bilmir. Yəni mən heç vaxt EBO psixoloji zərbələrim çox olardı. EBO mən o dözərdim, amma bilsəydim ki belə olacaq, mən buna ömür boyu yəni yaxın getməzdim. İstəməzdim, yəni belə olsun. O mənə buna təklif elədi. Birinci dəfə istifadə edəndə insanın xoşuna gəlir. Həqiqətən həzz alırsan. Nə bilim, heç nə fikirləşmirsən, heç bir dərd, fikir, heç nə. Yəni bir onu fikirləşirsən ki, ancaq bu an yaşayırsan. Bir dəfə istifadə elədim, 2 dəfə, 3 dəfə, 4 dəfə, 5 dəfə. Axırı psixologiyam öz yerinə qayıdanda, uca normal psixoloji vəziyyətə qayıdanda bıraxmaq istədim, bunu atmaq istədim. Yəni səhər ayıldım ki, bütün bədənim ağrıyır. Artıq mən bunun adətçisi olmuşam. Nə cür ağrılardı o? Valla onu bilmirəm, necə sizə dillə izah edeyim. Yəni bütün bədənin ağrıyır, nə yemək yiyə bilirsən, nə dura bilirsən. Sözün açığı, yəni uzanırsan, uzana bilmirsən, durursan, dura bilmirsən. Yəni heç nə fikirləşə bilmirsən, sadəcə ağrıyırsan, gözündən yaş gəlir. Nə bilim, çox, yəni bir insanın sümeyi sınanda necə olur, necə ağrılar keçirilir, elə bir şey. Yəni, insanın iliyinə kimi insan ağrıyır, elə bir ağrılar keçirilirsən. Yəni neçə dəfələrlə cəhd elədim. Cəhd elədim ki, özüm bu ağrılardan qurtulum, amma bir gün, iki gün dözdüm, üçüncü gün artıq ağrılar şiddətlənir, deyənə dözə bilmədim. Bu ağrılar istifadə eləyəndən neçə gün sonra başladı? Yəni ilkin olaraq istifadə elədim və Təxminən mən səhv eləməmsə bir ay istifadə elədim hər gün. Bir aydan sonra bu ağrılar gəldi. Yəni, bir ay istifadə eləyəndən sonra dedim, daha eləməyəcəm, vəsio artıq bəsdir. Gecəni yatdım, səhər ayıldım ki, bütün bədənim ağrıyır. Yəni, dura bilmirəm, heç nə eləyə bilmirəm. Bu narkotik vasitələrinin istifadəsini atmaq üçün hansı cəhdlər eləmişsən? Valla... Neçə gün qalmışsan ən çox? Ən çox 2 gün dözə bilmişəm. Sonra bəli, ağrılar şiddətləndiyinə görə dözə bilməmişəm ağrılara. Həqiqətən, yəni dözmək olmur. Bəlkə də çox sıqınıyar ki, özü yıxılan özü ağlamaz, özün eləmişsən, özün də qutar gina. Amma həqiqətən bu belə deyil. Yəni bu insan, necə deyim sizə, bir şey yaşamayıbsa, başqasının yaşadığı bir şeyə rahatlığına fikir bildirə bilər, rəy bildirə bilər. Amma özü yaşayandan sonra başqasının yaşadığını dərk eləyə bilir, başa düşə bilir ki, hə, həqiqətən də bu bələnti neymiş. Nə qədər istədim dözüm, nə qədər istədim qutarım bir dəfəli atım. Yəni, sırf ağrılara görə yəni, ata bilmədim. Mənim ağrı kəsicilər də vurdum özümə, dükkan, apteklərdə satın ağrı kəsicilərdən vurdum özümə. Onlar da belə ağrını dayandırmadı. Mən birinci elə bildiyim ki, soyuqlamışam birinci dəfə ağrılarım olanda. İndi soyuq deyib bədənimə. Ola bilər də insanın bədənin soyuq deyəndə sümüklər ağrı verir. Anama dedim ki, bəs bir ağrı kəsici vurgunlar mənə. Vurandan sonra gördüm, yox, bunun ağrıları kəsmir. Mən də tez-tez istifadə edən insan bilmirdim, yəni bunun ağrıları belə olur. Elə həmin o dırnaq arası dostuma dedim ki, bəs mənim bədənim ağrıyır da, bu nəyin əlamətidir? Mənə dedi ki, aramıza xoş gəldi. Düz dünyasını dəyişib, o da elə bundan narkotikdən dünyasını dəyişdi, aşırı dozadan istifadə elədiyinə görə. Ancaq elə kakaosdan istifadə eləmişsən? Bəli, kakaosdan arada bir o şüşədən də istifadə eləmişəm. Yəni bunların sənin fəsadları haqqında məlumatın var mı? Bəli, bəli, bütün fəsadlar. Yəni istifadə eləməmişdən qalan bilirdin mi bunlar? Yox, sözün açığı yəni düzdür, qardaşım istifadə edirdi, mən o istifadə edirdi, yəni mən ona yaxın gedmirdim. Çünki o vaxt işləyirdim, yəni işim, gücüm var idi. Yəni, belə şeylər heç mənim ağlımdan da belə keçmirdi. O dünyasını dəyişəndən sonra mən də psixoloji sarsıntı keçirdiyimə görə bu yola gəldim. Qardaşı, kim bu yola duçar eləmişdi? Xəbərin var mı, məlumatın var mı? Bir o qədər də elə məlumatım yoxdur, amma yəni, bildiyimə görə
Onun da hansısa bir tanışı onu bu yola gətirmişdi. Qardaşın nə işlə məşğul idi? O da aşbaz idi. Aşbaz idi. Sən də aşbaz idi. Bəli. Artıq bezmişəm, həqiqətən bezmişəm. Yəni, necə deyim sizə, bu elə bir şeydir ki, insan birinci-birinci eləyəndə heç nə fikirləşmirsən. Amma müəyyən bir vaxt keçdikdən sonra deyirsən ki, bunun axırı yoxdur. Amma mən buna son qoymaq istəyirəm. Yəni, istəmirəm ki, sonum qəbr olsun, ya da ki, qazamat olsun. Yəni, mən onu istəmirəm. Mənim xəyallarım var, arzularım var, onları gerçəkləşdirmək istəyirəm. Anam üçün də bir oğlu mən qalmışam, bir oğlu qəbirdə, bir oğlu da həyatda. Yəni, istəmirəm məni də itirsin, çünki onun məndən, mənim ondan başqa heç kimimiz yoxdur. Yəni, ikimizi. Yəni, o da məni itirsə, bilirəm ki, çox yaşamayacaq. Amma mən bunu istəmirəm, istəyirəm qutarım bu bəladan. İlk rəhmətə gedən oğlunuz haqqında, düçar olduğu bəla haqqında qısa bir məlumat verərdiniz. İlk eşidəndə necə hiss oldu, nətər oldu, bir ana fikirlərini bilmək istəyirdik, göz yaşlı qalan ananın fikirləri. Valla, mən onu əvvəl hiss eləmədim. Sonra onun bir dənə dostu var idi. O ilə gəlirdilər gecə bura, mən də yatmış haldayam, nə bilim. Gecə saat 3-dü görürəm ki, konadan işıq gəlir. Baxıram şeyin arasında, valla mən onlarda gördüm elə şeyi. Nəyin içində yandırırdılar, iynəyirdilər. Oğlan prosto əynində köynə yox idi. Utandım, keçim içəri ki, nəyinirsiniz? Sonra deyirəm, ay Samir Səhər, ay bala, sən nəyinirsən? Heç nə deyir. Elə yavaş-yavaş elə işə düzəldi, işdən gec gəldi. Ya bir də görsən, hallı gəlirdi, yorğunam. Deyirəm, nöş belə halsızsan gözün başına, yorğunam. Tiramə yəqin yorğundu. Valla, helə elə də, bay, getdi. Əvvəl iynəyirdi, sonra başladı. Nə bilim, bir dəfə evdən tapdım, şey, püzürük tapdım belə iynə. Şübüt də iynə, baralgin iynəsinin, limon kislatası. Evdə biraz söz-söhbət yaratdım ki, ay Samir, bu nədir? Təzə ailə qurmuşsan. Yəni, bu nədir? Nəyəsə də, bak, belə bir şey. Elə, səndimə çoxdan eləmişim. Siz atasız böyütmüşsünüz? Bəli, atasız böyütmüşəm. İç illərdir, hərə. Deyir bilmirəm, daşım bilmirəm. Ürəyim qubarlanır, oğlumun qəbrinə gedə bilmirəm. O haldan onu aparmaq istəyəm, amma gedə bilmirəm. Bəyək də üstünə deyirəm ki, getmək istəyirəm uşağın qəbrinə, amma gedə bilmirəm. O uşağım mənim çox yaxşı uşağı idi, çox saf idi, çox uşağı belə inanırdı. Allahın dostu, o dünyası dəyişədi, bütün nəslim hamısı şoka düşdü ki, Samir Yüşəylə Samir öldü. Balnitsada hərəsi bir yerdə yıxıldı. Məndən çox xalam qızları pis oldular ki, o cürlə mədəniyyətdir, o cürlə qabiliyyətdir. Aristokrat idi, aristokrat. Heç danışa bilmirəm, yaram sağalmırım. Bəladır, çox Allah tərəfdən bəla olar, xəstəlik olar, deyəsən, ay Allah vermişsən dərd, özüm bilən məsləhətdir, dərmanı da tapılar yəqin ki. Bu elə bir bəla düşüb cavanların canına, nə olub düşmüşsüz dəli dərdin, ay bala. Pul gedir, can gedir, pul cəhənnəmi, Allahın olsun bütün dünyamı verərəm, təki balam sağalsın, heç bir şey istəmirəm.
akıda gedənlərim getdi, nə oldu ki? İndi nəyim var ki getsin? Bir tane canım da ona da verərəm ki, heç bir sağ olsun. Təki sağ olsun. Dünən gecə akıda dua eləmişəm Allah'a. Hər gün eləyirəm anca, hər gün. Amma dünən elə bir ki, siz çıxmalıymışsınız da. Sübh namazında durup o kadar Allah'a yalvarmışam diyeyim ama ben de geceni yalvardım Allah'a. O kadar yalvardım, yalvardım, vay Allah. Ondan başka kimsem yoktu benim de. Ümidim Allah'a kömeliye sizden bu uşağımı sağ olsun. Ve salam da hiç ne istemiyorum. Normal insanların həyatına qayıdım, normal həyata qayıdım. Kimlərə müraciət eləmişsən, yəni bu müalicə olunmaq üçün? Hara, hansı adımlar atmışsınız? Bir-iki yerə getdi bu müalicə üçün. Narkolojiyə getdi, pul istədilər. Yəni bizdə də o qədər vəsait olmadığına görə müalicə oluna bilmədim. Yəni nə qədər xahiş elədim, dedim laf. Belə də eləmək olar ki, siz mənə müalicə eləyin, yəni buradan çıxın, mən işləyim, ay bari sizə ödeyim də, nə puldursa. Yəni dedilər, yox, alınmır belə, ona görə də müalicə alına bilmədim, olma bilmədim. Mən buradan üzüm tutub efir vasitəsilə, yəni bizi baxan lazım qurumlara demək istəyirəm ki, yəni, mən baxıram qardaşımıza, andıl Allah'ın mənim ürəyəm ağlayır. Sanki bir nur parçasıdır. Qardaşımızın gözündə, üzündə bir saflıq var, təmizlik var. Yəni, dostlar, mən bu videoma kim baxırsa, gəlin bu qardaşımıza dəstək olaq. Lazımı qurumlar, özəl klinikalar, hamısından yardım istəyirəm mən bir qardaş kimi. Yəni, gəlin bizim bu övladımızı, qardaşımızı bəladan çıxardaq. O deyirlər, çətindir çıxartmaq, olmur, pensiyaya çıxmaq var, nə bilmə, belə dəhlisi söhbətdə. Gəlin biz qardaşımızı bu bəladan çıxardaq və nümunə olsun ki, yəni, var, olur. Mən inanıram ki, olacaq bu qardaşım, çünki istəyir, bunun iradəsi də var, cəhd eləyir. Mən ki, gəlmişəm bura, məni gətizdiriblər bura. Ananın fəryadı gətizdirib mənə bura. Yəni bundan sonra bunların evində işıq saçacaq, mən inanıram. Sadəcə olaraq sizdən xahiş edirəm, mənə baxan, videoya baxan hər kəsdən kömək eləyək bu dostlar, bir olalım. Biz birlikdə güclüyük. Bunun kimi o qədər övladlar var ki, anaları gözü yaşlıdır. Bir də bir söz demək istəyirəm. İndiki gənclərdən, cavanlardan xahiş edirəm. Bu yoldan uzaq olun, bu yolun axırı yoxdur, valla yoxdur bu yolun axırı. Bu yolun axırı ya qəbirdir, ya da ki Sibir, belə bir atalar məsələ var. Haradasa belə bir şeylərdən eşidirsinizsə, ora yaxın gedməyin, uzaq olun. Valla bu şeylər insanı ancaq uçuruma aparır, ancaq və ancaq uçuruma aparır. Əvvəlcə hörmətdən düşürsən, hamın yanında, ailəvin yanında hörmətdən düşürsən, hamın gözündən düşürsən, heç kim səni istəmir, heç kim sənə hörmət qoymur. Yəni, belə bir həyat yaşamaqdansa, valla qəbrin altında çürümək ondan milyon dəfə yaxşıdır. Nə qədər gec deyil, nə qədər gəncsiz, nə qədər cavansa, canınız gənc canıdır. Bu, belə şeylərdən uzaq olun, həqiqətən. Yəni, bu yolun axırı yoxdur. Bir dənə, yəni, bu şeyi eləyəndə mənim indi danışdığımı xatırlayın. Bəlkə də buradan hansısa biriniz bir necə deyim sizə, nəsiyyət kimi götürərsiniz. Yəni, mənim 24 yaşım var, ruhən özümü yaşlı bir kişi kimi hiss edirəm. Halbuki mənim yaşıtlarım 24 yaşındakı o insanları görürəm, gəncləri görürəm, çox hərəkətlidirlər, amma mən o hərəkəti eləyə bilmirəm. Çünki, belə deyək də, xəstəyəm mən, yəni, bu şey insanı xəstə eləyir. Normal insanların yaşadığı həyata qayıtmaq istəyirəm. Ən çox da ailə qurmaq istəyirəm. Çünki istəyirəm ailə qurum mənim rəhmətə gedən qardaşımın adını gələcəkdə olan uşağıma qoyum.
unutdum ki, həqiqətən mən o qardaşımı çox istəyirdim. Yəni, biz bir-birimizi çox istəyirdik. Saxla, canım, saxla. Xalqımız var, yaxşı o insanlar. Qurban olum xalqım. Başınıza dönüm, bir dənə mənə kömək eləyin. Heç istəmirəm. Bir dənə kömək eləyin, ona nə olar? Axırıncı dəfə bir şans verək. Axırıncı dəfə bir şans olsun. Kömək eləyin, ona yalvarıram sizə. İmkanı olan insanlarda yalvarıram. Bir dənə kömək eləyin, bir tək bala bayağı qalxın. Bilirəm ki, onun iradəsi var, bilirəm ki, o dediyi söz üstündə durandı. Mən ona 100% əminəm. Yalvarıram ki, imkanı olan insanda başınıza dönüm, qurban olum. Bir dənə kömək eləyim, bu uşağın ayağı qalxsın. Ömrümün axırına qədər sizə duaçı olaram. Allahın əvəzində verər sizə. Çıxacaqdır. Mən ona əminəm. Əminəm ki, olacaq. Yəni, boş bıraxmayın, deməyin ki, eləyəcək, təzdən başlayacaq. Yox, elə şey fikirləşmir. Çox xahiş edirəm, bir ana kimi sizə yalvarıram. Mən ona arxayın, bilirəm ki, o eləməyəcək. Mən ona 100%, 1000% arxayınam. Onun çünki iradəsinə mən əminəm. Bilirəm ki, o eləməyəcək. Xahiş edirəm, qurban olum. Məni başınıza dolandırın. Kömək eləyin, mən balam qalxsın ayağa. Vəssalam. Gözəl əl sənəti var, aşbazdır. Gözəl işi, gücü olub onun. Park bulvarda işləyib. İtalyan mətbəxi, dünya mətbəxi. Yəni, yaxşı işgüzar oğlandı, işləyən oğlandı. Nə bilim, düşüb dəyini bu yola, nə bilim. Biləm ki, canımı istəyəcəklər, deyəcəklər, canımı ver, uşağımı sağaldırıq. Allah haqqı onu da verməyə hazıram. Onu da verməyə mən hazıram ki, canımı verim, heç bu uşağımı salamat olsun. Başqa heç bir şey istəmirəm. Diqqətdə olunacaq, müalicədə olunacaq, lazım qurumlar. Qurban olum, nə olar, imkanlı adamlardan yalvarırım. İmkanlı şəxslərdən inşallah bu videonu görər, bir ananın göz yaşını. Çox çətindir, söz tapmaq belə çətindir ki, anaların, belə anaların göz yaşlı, nə qədər analar var göz yaşlı. Nə bilim, Allah. İmkan var, nə ola, kömək edin. Başqa işini istəmirəm. Onun ağrılarını düzə bilmirəm mən, elə bilirəm mən də ağrı çəkirəm. Səhərə qədər yata bilmirəm fikirdə, dərddə. Valla, ömrümün axırına qədər olam, evlərində qulluqçuda olaram. Təkif sənsin. Hal-hazırda ailədə işləyən, çörək pulu gətirən var mı? Yoxdur, heç kisi yoxdur. Heç kim. Arada bir ev işi, yəni düşəndə yığışdırmağa, yoxdur, arada bir pandemiyaya görə çağıran da yoxdur. Atam pensiyada alır arada bir, nə belə də.